Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir zamanların məşhur müğənnisi Züleyha Rəhimi vəfat edib. Olayın əldə etdiyi məlumata görə o, yaşadığı Kürdaxanı kəndində evində dünyasını dəyişib. Sənətçi 27 apreldə qonşular tərəfindən dəfn edilib. Müğənni uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkirmiş. Qeyd edək ki, Züleyha Rəhimi 1937-ci ildə anadan olub. 13 yaşında Suraxanıda yerləşən mədəniyyət evində salist kimi fəaliyyət göstərib. 1969-cu ildə Asəf Zeynallı adına musiqi məktəbində təhsil alıb. Təhsilini bitirdikdən sonra ailə həyatı qurub. Oğlunun 2 yaşı olanda o həyat yoldaşından boşanıb. Rəhmi Qubanın Ağ Alması, Gəlmə Gəlmə kimi mahnıları ilə məşhur olub. Allah rəhmət eləsin.